Hello everyone, herkese salamlar. 7-ci sinif ingilis dili dərsliyinin növbəti dərsini keçirik. Unit 2, Lesson 2, 2-ci bölmə, 2-ci dərs. Vocabulary, yəni lüğət. 1-ci tapşırığa baxırıq. Read, listen and repeat. Oxuyun, dinləyin və təkrar edin. Gəlin ilk öncə yeni sözlərlə tanış olaq. 1-ci sözümüz important. Vacib deməkdir. Important things have a big effect on people's lives. Vacib şeylər insanların həyatına çox təsir edir. An important, əhəmiyyətsiz, vacib olmayan deməkdir. Important sözünün əksidir. An important things don't have a big effect on people's lives. Əhəmiyyətsiz şeylər insanların həyatına çox böyük təsir etmir. Üçüncü sözümüz possible, yəni mümkün deməkdir. A possible thing can happen. Mümkün şey baş verə bilər. Dördüncü, impossible, yəni mümkünsüz deməkdir. Possible sözünün əksidir. An impossible thing cannot happen. Mümkünsüz şey baş verməyə bilər. Beşinci, user-friendly, yəni istifadəçi yönümlü deməkdir. It's easy to use user-friendly devices. İstifadəçi yönümlü cihazlardan istifadə etmək asandır. Altıncı, useful, faydalı deməkdir. Useful things help you do or get what you want. Faydalı şeylər sizin istədiklərinizi əldə etməyə və ya etməyə kömək edir. Useless, faydasız deməkdir. Useful sözünün əksidir. Useless things don't help you do or get what you want. Faydasız şeylər sizin istədiklərinizi əldə etməyə və ya etməyə kömək etmir. 8-ci, strange, qəribə deməkdir. Strange things are unusual and surprising. Qəribə şeylər qeyri-adi və təəccüblüdürlər. İndi isə gəlin bu sözlərin tələffüzünü dinləyək. Track 6. 1. Important. 2. Unimportant. 3. Possible. 4. Impossible. 5. User-friendly. İkinci tapşırığa baxırıq. Choose the correct option. Düzgün variantı seçin. Example-a baxırıq. In the past, for many people, girls' education was user-friendly or unimportant or strange. Keçmiş zamanlarda çox insan üçün qızların təhsili istifadəçi yönümlüydümü, əhəmiyyətsiz idimi, yoxsa qəribə idimi? Əlbəttə ki, keçmiş zamanlarda çox insanlar üçün qızların təhsili əhəmiyyətsiz idi. Ona görə unimportant seçilib. Digərlərini biz edək. We heard strange or useful or possible noises and we didn't know what to do. Biz qəribə, yoxsa faydalı, yoxsa mümkün səslər eşitdik və nə edəcəyimizi bilmədik. Nə edəcəyimizi bilmədiyimizə görə qəribə səslər eşitdik. Ona görə strange-i seçirik burada. İkinci, the website is very user-friendly or useless or unimportant. Website istifadəçi yönümlüdürmü, yoxsa faydasızdırmı, yoxsa əhəmiyyətsizdirmi? Hələ ki bilmirik. It's not difficult to use it. Ondan istifadə etmək çətin deyil. Demək, website istifadəçi yönümlüdür. Ona görə biz burada user-friendly-ni seçəcəyik. Üçüncü, I don't need this information. Bu məlumat mənə lazım deyil. It's very possible or useless or user-friendly. Bu çox mümkündürmü, faydasızdırmı, yoxsa istifadəçi yönümlüdürmü? Əgər məlumat lazım deyilsə, demək faydasız məlumatdır. Ona görə olacaq, it's very useless. Dördüncü, this device is very useless or impossible or useful. Bu cihaz faydasızdırmı, mümkünsüzdürmü, yoxsa faydalıdırmı? Arxasına baxırıq. It helps me a lot. O mənə çox kömək edir. Demək, bu cihaz faydalı cihazdır. Ona görə burada useful-u seçirik. Beşinci,
I'm sorry, I should go now. Üzr istəyirəm, mən indi getməliyəm. I have an unimportant or impossible or important meeting. Mənim əhəmiyyətsiz, yoxsa mümkünsüz, yoxsa vacib görüşüm var. Əgər getməliyəmsə, demək vacib görüşüm var. Ona görə important sözünü seçirik. 6. Rain is possible or impossible or strange later today. Bugün yağış mümkündürmü? Qeyri-mümkündürmü? Qəribədirmi? Arxasını oxuyaq. You should take your umbrella. Siz öz çətirinizi götürməlisiniz. Demək, yağış mümkündür. Olacaq, rain is possible later today. 7. It's useless or user-friendly or impossible. Bu faydasızdır mı? İstifadəçi yönümlüdür mü? Yoxsa mümkünsüzdür mü? Hələ ki bilmirik. I don't believe you. Mən sənə inanmıram. Əgər inanmıramsa, demək bu mümkünsüzdür. Olacaq, it's impossible. 3-cü tapşırığa baxırıq. Listen to the people talking in different situations and choose a correct option. Fərqli vəziyyətlər haqqında danışan insanları dinləyin və düzgün variantı seçin. Gəlin ilk öncə dinləyək. Track 7. 1. Hi, Helen. I am sorry I can't come now. I am going to the meeting. My director would tell me what I should do next week. 2. Thanks a lot for your advice. I did everything that you said and won the game. 3. I can't meet you tomorrow. I'll be busy all day long. 4. I don't know how to use this application. It isn't easy to use it. İndi isə gəlin dinlədiklərimizi oxuyaq və tərcümə edək. Birinci şəxs deyir. Hi Helen. Salam Helen. I'm sorry. I can't come now. Üzr istəyirəm, mən indi gələ bilməyəcəm. I'm going to the meeting. Mən iclasa gedirəm. My director will tell me what I should do next week. Mənim direktorum mənə gələn həftə nə etməli olduğumu deyəcək. İkinci şəxs deyir. Thanks a lot for your advice. Məsləhətin üçün çox təşəkkür edirəm. I did everything that you said and won the game. Mən sənin dediyin hər şeyi etdim və oyunu uddum. Üçüncü şəxs deyir. I can't meet you tomorrow. Mən sabah səninlə görüşə bilməyəcəm. I will be busy all day long. Mən bütün günü məşğul olacağım. Dördüncü şəxs deyir. I don't know how to use this application. Mən bu tətbiqdən necə istifadə etmək lazım olduğunu bilmirəm. It isn't easy to use it. Ondan istifadə etmək asan deyil. Qaydaq tapşırığımıza birinci suala baxırıq. The meeting is... İclas necədir? Baxaq variantlara. Interesting, maraqlıdır mı? Important, vacibdir mi? Impossible, mümkünsüzdür mü? Birinci şəxsin dediyindən məlum olur ki, iclas çox vacibdir. Ona görə burada B variantı doğru cavabdır. The meeting is important. İkinciyə baxırıq. His friend's advice was, onun dostunun məsləhəti necə idi? A variantı useless, faydasız. B variantı useful, faydalı. C variantı unimportant, əhəmiyyətsiz deməkdir. Demək, onun dostunun məsləhəti necə idi? Useful, yəni faydalı idi. Çünki o, oyunu uddu. Üçüncü, their meeting is, onların görüşü necədir? A variantı unimportant, əhəmiyyətsiz. B variantı impossible, mümkünsüz. C variantı useful, faydalı. Danışan dedi ki, onların görüşü hələ ki mümkünsüzdür. Ona görə burada B variantı doğru cavabdır. The meeting is impossible. Dördüncü, the mobile application is not. Mobil tətbiq necə deyil? A variantı useful, faydalı. B variantı user-friendly, istifadəçi yönümlü. C variantı interesting, yəni maraqlı. Demək, bunlardan hansı deyil? User-friendly, yəni istifadəçi yönümlü tətbiq deyil. Dördüncü tapşırığa baxırıq. Complete the sentence with your own ideas. Cümlələri öz şəxsi fikrinizlə tamamlayın.
Example-a baxırıq. The book was useful because... Kitab faydalı idi çünki... It was about my favorite writer's life. Çünki o mənim sevimli yazışımın həyatı haqqında idi. Digərlərini siz tamamlamalısınız. Mən variantlar təqdim edəcəm, lakin yaxşı olar ki, öz fikrinizlə cümlələri tamamlayasınız. Birinci, it was an important day because... Çox vacib gün idi, çünki, nə deyə bilərik? I passed two exams successfully that day. Çünki o gün mən iki imtihanı uğurla keçdim. Və deyə bilərik ki, it was my birthday party that day. O gün mənim ad günü şənliyim idi. Hansı birini istəsəz və yaxud da yeni birini istəsəz əlavə edə bilərsiniz. İkinci, the website wasn't user-friendly because website istifadəçi yönümlü deyil idi. Çünki we couldn't find any useful information. Biz faydalı heç bir məlumat tapa bilmədik. Üçüncü, rain is impossible today because bugün yağış mümkünsüzdür. Çünki there is no cloud in the sky. Göyüzündə heç bir bulud yoxdur. Dördüncü, the book was useless because kitab faydasız idi. Çünki, deyə bilərik, I didn't learn anything from it. Mən ondan heç nə öyrənmədim. Beşinci, the day was strange because gün qəribə gün idi. Çünki, I met the same person 5 times that day. Mən həmin gün eyni şəxsi 5 dəfə gördüm. Və yaxud da fərqli bir fikirlə cümlələri tamamlaya bilərsiniz. Beşinci tapşırığa baxırıq. Talk to a partner. Yoldaşınızla söhbət edin. Speak about. Danışın. Bu mövzulardan biri haqqında danışacaqsınız. Bunlar hansılardır? A useful thing at home. Evdə faydalı bir əşya. A possible hobby. Mümkün hobby. A useless thing in your bag. Çantandakı faydasız əşya. A user-friendly device. İstifadəçi yönümlü cihaz, an important subject, vacib fən. Bu mövzulardan biri haqqında yoldaşınızla söhbət edə bilərsiniz. Bugünlük də dərsimiz bu qədər. Ümid edirəm, sizin üçün faydalı oldu. Goodbye!